Milli Məclisin sədri Sahibə Qafarova COP29-da iştirak etmək məqsədi ilə ölkəmizdə səfərdə olan ATƏT Parlament Assambleyasının vitse-prezidenti və iqlim dəyişikliyi üzrə xüsusi nümayəndəsi Perejon Pons ilə görüşüb. Görüşdə COP29-un parlament görüşünün uğurla təşkili, bu tədbirlər zamanı aparılan müzakirələrlə bağlı fikir mübadiləsi aparılıb. Qeyd edilib ki, bütün ölkələr iqlim dəyişikliyindən təsirlənir. Onunla mübarizə bütün tərəflərin ümumi səylərini və cəlbini tələb edir. İqlim dəyişikliyi ilə bağlı məsələlərin həllində parlamentin önəmli rolunun vurğulandığı söhbət zamanı iki gün davam edən parlament görüşündə milli parlamentlərdən, parlamentlərarası təşkilatlardan və digər qurumlardan 90-dan çox nümayəndə heyətinin iştirak etdiyi xatırladılıb. Spiker Sahibə Qafarova qeyd edib ki, bu bizim prosesdə iştirak etmək niyyətimizi göstərir və görüşün sonunda qəbul olunan yekun sənəd ümumi mövqeyimizi əks etdirir. Onun sözlərinə görə, Azərbaycan Yaşıl Gündəliyi özünün Milli İnkişaf Proqramına daxil edib, bərpa olunan enerji ilə bağlı layihələr həyata keçirilir. ATƏT Parlament Assambleyasının vitse-prezidenti belə bir mötəbər tədbirə uğurla ev sahibliyi etdiyi üçün Azərbaycanı təbrik edib. Görüşdə qarşılıqlı maraq doğuran bir sıra məsələlər müzakirə edilib. Milli Məclisin sədri həmçinin Zimbabwe Milli Assambleyasının sədri Yakob Mudandi ilə də görüşüb. Görüşdə ölkələrimiz və parlamentlərimiz arasında əməkdaşlıq məsələləri müzakirə edilib. Bildirilib ki, Azərbaycan Afrika dövlətləri ilə qarşılıqlı faydalı tərəfdaşlığın inkişafına sadiqdir. Ölkələrimiz arasında müxtəlif beynəlxalq təşkilatlar, o cümlədən Birləşmiş Millətlər Təşkilatı və Qoşulmama Hərəkatı çərçivəsində güclü siyasi əlaqələr və səmərəli əməkdaşlıq mövcuddur. Bu da öz növbəsində digər sahələrdə və əməkdaşlığın inkişafı üçün yaxşı imkanlar yaradır. Spiker Sahibə Qafarova regionda mövcud olan vəziyyət haqqında da məlumat verib. Qeyd edilib ki, ölkəmiz ərazi bütövlüyünü və suverenliyini bərpa etdikdən sonra bəzi dövlətlər tərəfindən Azərbaycana qarşı təzyiq cəhdləri və qarayaxma kampaniyaları həyata keçirilib. O, xüsusilə COP29 ərəfəsində bu cəhdlərin daha da genişləndiyini bildirib. Spikerin sözlərinə görə, iqlim dəyişiklikləri ilə bağlı məsələlər bütün dünyanı narahat edir və hər kəs bu məsələlərin həllinə töhfə verməlidir. Görüşdə qarşılıqlı maraq doğuran digər mövzular ətrafında da fikir mübadiləsi aparılıb.